Salam, dəyərli Azərbaycanlılar. Hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, çoxdan YouTube üzərindən videolar hazırlamıram. Onun da bir səbəbi var ki, azlıq aksiyasındayım. Yəni, məlum vəziyyətə görə videolar çəkmirəm. Aldığımız məlumata görə Daxili İşlər Naziri Vilayət Eyvazov vəzifəsindən azad olunacaq və onun yerinə Məhərrəm Əliyev gələcək. Məhərrəm Əliyev bilirsiniz ki, əvvəl Qorakdelin rəisi olub, sonra işdən uzaqlaşdırdılar, sonra indi də gəldi Prezident Administrasiyasında işləyir və Daxili İşlər Nazirliyi gələcək. Nəyə görə? Çünki Vilayət Eyvazov Ramiz Mehdiyev klanına aiddir və olsun Abil Məhərrəmov, Əli Həsənov bu insanları dəstəkləyib və indi də Məhərrəm Əliyevi gətirib həmən vəzifəyə qoymaq istəyirlər ki, İlham Əliyevin belə deyək də əl-qolu daha da açılsın, daha da İlham Əliyev milləti qabırqalarını sındırsın, döysün, əssin, nə bilim, mərd insanlarımızı yox eləsinlər. Bu rejimdə bir xilas yolumuz var. O da xalq ayağa qalxmalıdır. Xalq ayağa qalxıb Əliyev rejimini tarixin zibilliyinə göndərməlidir. Əziz Azərbaycanlılar, ayıq olun. Ayıq olun ki, məhv olmayasınız. Ayağa qalxın ki, körpələrimiz diktatura rejimində yaşamasın.